Xaçmazda qətl hadisəsi baş verib. Uxazın bölgə müxbiri xəbər verir ki, hadisə rayonun Qımıl kəndində qeydə alınıb. Belə ki, 58 yaşlı Əlhüseyn Qədirov mübahisə zamanı keçmiş kürəkəni 29 yaşlı Səfər Qurbanov tərəfindən bıçaqlanıb. 8 bıçaq zərbəsi ilə Xaçmaz rayon mərkəzi xəstəxanasına çatdırılan Qədirovun həyatını xilas etmək mümkün olmayıb. Fakt araşdırılır.